En ucgar yaşayış məskənlərindən olan Qırız kəndindəyik. Qırız kəndi dəniz səviyyəsindən 2100 metr yüksəklikdə yerləşir və qış aylarında demək olar ki, burada hər gün qar yağır. Az öncə qarın səngiməsinin şahidi olduq, lakin gün ərzində az da olsa burada qarın yağması davam eləyir. Temperaturu isə qış aylarında, gecə saatlarında 15-20 dərəcəyə dək temperatur dəyişir, mənfiyə doğru təbii ki. Gündüz saatlarında isə hal-hazırda biz mənfi 10 dərəcə şaxtanın şahidiyik. Və təbii ki, havası buranın fərqlidir, çox quru havası var, dağlıq bir ərazidir. Kənd özü isə tarixi araşdırmalara görə 5000 illik bir tarixi var bu kəndi. Özünə məxsus dilləri var, öz dillərində danışırlar və buranın sakinləri hazırda demək olar ki, 24 ailə hal-hazırda bu kənddə yaşayır. Amma illər əvvəl bu ərazidə 700-dən artıq ev olub, yaşayış evi olub və 8000-ə qədər, hətta bəzi məlumatlara görə 8000-ə yaxın sakini olub bir vaxtlar. Burada böyük bir kənd olub, lakin indi bəzi səbəblərdən kəndin sakinləri müxtəlif səbəblərdən köçüb gediblər. Bu kənddən, kəndin özəlliyi isə ondan ibarətdir ki, dağlar qoynunda yerləşir və burada əsasən sakinlər maldarlıqla, heyvandarlıqla və dəmiyə əkinçiliklə məşğuldular. Və onların hasarlarını mən istərdim göstərəm sizə. Qaya parçalarıdır və bir çox kəndlərimizdə, dağlıq, ucqar kəndlərdə olduğu kimi burada da hasarlar bu formada hasarlanıb. Və onu bildirim ki, reportajımız olacaq Qırız kəndi haqqında, həmçinin Qırız kəndinin məşhur bir donmuş, qış aylarında donan şəlaləsi var, qurqur şəlaləsi var. Oranı biz belə deyək gedib görəcəyik və bununla bağlı ətraflı bir reportajımız olacaq. Bizdən bu qədər. Buyurun, söz yenidən sizdədir.